Salam, hər kəsə salamlayıram. Bu videoda 9-cu sinif buraxılış imtahanına hazırlaşan şagirdlərimiz üçün paylaşdığım 9-cu sınağın suallarını, izahlarını verirəm. İlk sualda belə bir ifadə verilir və ifadənin qiymətini tapın deyir. Surətdə verilən ifadə fikir versəz müxtəsər vurma düsturudur. Onu müxtəsər vurma düsturuna görə 0,5 çıxılsın 1,5, vurulsun 0,5 üstəgəl 1,5 hasili kimi yaza bilərəm. Məxrəci isə 1,8 plus 0,2-nin kvadratının açılışıdır. Bunu açsaz görərsiniz ki, 1,8-in kvadratı üstə gəl, birinci ilə ikinci hasilinin kimi üstünə bax 0,72 eləyir. 1,8-i 0,2-yə vuranda və onu da 2-yə vuranda 0,72 eləyir. Üstə gəl 0,2-in kvadratı, görsünüz məxrəcin açılışıdır. Bu şəkildə yazdım. Sürətində 0,5-dən mənfi 1,5 çıxanda eləyir mənfi 1 vurulsun. 0,5-in üstə 1,5 gəldikdə eləyir 2. Məxrəc isə 1,8-in üstə 0,2 gəldikdə eləyir 2. 2-nin də kvadratı eləyir 4. 4 ilə 2, 2-yə ixtisar gedir. Burada 1, burada 2 qalır. Bərabərdir, cavab olur mənfi 2-də 1. Bu da mənfi 0,5 deməkdir. Doğru cavab A variantı. Növbəti sual. İfadəsinin qiymətində axırıncı rəqəmi tapın deyir. Bu ifadə 1 vurulsun, 2 üstə gəl 3 cəmi nə edir? 5 vurulsun, 4 vurulsun, 5 üstə 6 gəldi 11 vurulsun, 7 vurulsun, 8 üstə 9 gəldi 17. Burada fikir verin, 5 vur 4 hasılı nə edir? 20. Sonunda 0 var. Və bunu burada istənilən rəqəmə vurduqda alınan cavabın son rəqəmi mütləq 0 olacaq. Çünki görürsünüz, burada sonda 0 varsa, 0 nəyə vursan vur 0 eləyir də. Deməli, bu hasilin axırıncı rəqəmi 0-a bərabər olacaq. Doğru cavab A variantı. Növbəti sual. 51 ədədini 1 və 2 ədədləri ilə tərs mütənasib hissələrə bölün deyir. Tərs mütənasib hissələrə böldükdə bizə verilən bu ədədlərin tərsi ilə düz mütənasib hissələrə bölürük. Yəni, 1-in tərsi ilə 1-dir də, 1K, yəni K, 1K ilə K deməkdir. K üstə gəl, 2-nin tərsi 2-də 1K, bərabərdir 51-ə. Buradan 2-də 3K bərabərdir 51-ə, buradan da K bərabərdir 51 vurulsun 3-də 2. Bu nə deməkdir? İxtisar eləsə, 51-i bölür 2-də 3-ə, yəni onu da vururuq tərsinə də 3-də 2-yə. 1, burada da olur 17. 17-ni də 2-yə vuranda 34. Deməli, tapırıq ki, K 34-dür. K 34-dürsə, bizim ədədlərimiz nə idi? Biri K idi. Deməli, ədədlərdən biri 34. Digəri 2-də 1K idi. 2-də 1-i də 34-də vurduqda eləyir 17. Deməli, ədədlərdən biri 34, digəri isə 17 olacaq. Doğru cavab D variantı. Növbəti sual. 16,75 ədədini 5, 0,25, 0,4-də 3 ədədlərlə mütənasib hissələrə bölün. Burada düz mütənasib hissələrə bölün deyir. Elə olduğu kimi 5K ədədlərdən birində 5K, digəri 0,25 nə deməkdir? 4-də 1K. Üstə gəl, 0,4-də 3 nə deməkdir? 9-da 3K. Onu da ixtisar eləsə elə 3-də 1 deməkdir. Növbəti deməli hissədə ixtisar edərik. 16,75. Burada 5K, üstə gəl, 4-də 1K. Bunu da ixtisar eləyəndə 3-də 1K bərabərdir. 16,75. Ortaq məxrəz 12. 12-ni 5K-ya vurduqda 60K. Üstə gəl. Burada 3K, üstə gəl, burada da 4K. Bərabərdir 16,75. Sürət eləyir 67K. Bərabərdir 16,75. Vurulsun 12. Buradan da K bərabərdir 16,75. Vurulsun 12, bölünsün 67-yə. Buradan indi K-nın qiymətini tapaq. Elədi 3. Tapdıq ki, K-nın qiyməti 3-dür. İndi ədədlərimiz onda hansılardır? Ədədlərimiz. Ədədlərimizin biri 5K idi. Deməli, 5 vurulsun 3, 15-dir biri. Digəri 4-də 1K idi. Bu da bərabərdir 4-də 3. Bu da nə deməkdir? 0,75 deməkdir. Digəri də 3-də 1K-dır. 3-də 1-i də vuranda 3-ə eləyir 1. Deməli, hansı ədədlərlə mütənasib hissələrə böldük? 15, 0,75 və 1.
Doğru cevap olur B variantı. Növbəti sual. Bu çoğaltısında sərbəst ədəd nəyə bərabərdir deyir. P x çıx 2-ni verib 3x kvadratı plus 2x çıxılsın 27 olarsa Px çoğaltısında sərbəst ədəd nəyə bərabərdir? Bilirik ki, Px çoğaltısında sərbəst ədəd nəyə bərabər olur? P 0-a, yəni x-in 0 qiymətinə. İndi bizdə burada P 0 hansı halda alır? Bizim bu ifadədə x-in 2 qiymətində. Çünki x-in yerinə 2 qoysaq, 2 çıx 2 eləyəcək 0 da elə P 0. Gətirib onda x-in yerinə 2 qoyuruq. 3 vurulsun, 2-nin kvadratı çıxılsın, 2 vur 2 çıxılsın 27. Bu da bərabərdir. 3 vurulsun, 2-nin kvadratı eləyir 4, 12 çıxılsın 4 çıxılsın 27. Bu da bərabərdir. Burada üstə gəldi. Mən səhv etmişəm. Burada üstə gəldi. Üstə gəldi 4. Deməli, eləyir 12 üstə 4 gələndə eləyir 16. 16-dan da 27 çıxanda eləyir mənfi 11. Doğru cavab olur B variantı. Növbəti sual. Aha, PX-i verib. PX-i verib nə? M çıx 3 x kvadratı üstə gəl 2 x çıx n plus 5 verib. Qx-i nə verib? Qx-i də verib 4x kvadratı çıxılsın 2k, x çıxılsın 5 verib. Deyir, px bərabərdir. Qx olarsa, m üstə gəl, n üstə gəl, k cəmini tapaq. Burada indi fikir verin. Bax, x kvadratı, x kvadratı. X kvadratının qabanında nə durub? M çıx 3. Burada nə durub? 4. Deməli, m çıx 3 bərabərdir 4-ə. Buradan tapırıq ki, m nəyə bərabərdir? 7-yə. Bu px, qx-ə bərabərdir deyə biz belə götürürük. Yəni ki, x kvadratının qarşısındakılar da bir-birindən eyni olmalıdır. X-in qarşısındakılar da eyni olmalıdır və sərbəst ədədlər də eyni olmalıdır. Burada x-in qarşısında 2 durur. Burada x-in qarşısında nə durur? Mənfi 2k durur. Deməli, mənfi 2k da bərabərdir 2-yə. Buradan k nəyə bərabərdir? Mənfi 1-ə. Növbəti də sərbəst ədədlərə baxsaq. Sərbəst ədəd burada mənfi n plus 5-dir. Burada isə mənfi 5-dir. Onu da buradan da mənfi n bərabərdir mənfi 10-a. N də bərabərdir 10-a. İndi bizdən hansı cəmi soruşur? N üstə gəl. M üstə gəl. N üstə gəl k-nı. M eləyir 7. N elədi 10. K də elədi mənfi 1. Bu cəm eləyir deməli 16. Doğru cavab D variantı. Növbəti sual. Bu ifadəsində ifadəsinin kəsik şəklini göstərin. Aha, qüvvətə yüksəlmiş şəkildə yazaq. 2-nin 4 qüvvəti eləyir 64. 64 daha doğrusu 2-nin 4 qüvvəti. 2-nin 4 qüvvəti 2-nin 2-yə 4, 4-ü 4-ə 16, x üstü x kvadratının da üstü 4 olanda x üstü 8. Həmişə qüvvətləri vururuq da 2-nin 4-ə vururuq. Burada da y üstü 4. Məxrəzdə oldum. 3-ün 4 qüvvəti, həştat 1, z üstündə 4. Bölmədir. Bölməni biz nə edirik? Vurma ilə əvəz edib, digər kəsimin sürət məxrəzinin yerini dəyişirik. Burada məxrəzdə z kvadratının üstü 5-dirsə, bu nə deməkdir? Z üstü 10. Bunu sürətdə yazırıq. Sürətin məxrəzdə yazırıq. X üstü 5, y üstü 10. İxtisarlar aparsaq, deməli, ixtisarlar aparsaq, həştat 1 ilə 16 qalır olduğu kimi, İndi x üstü 8 var, məxrəsi də x üstü 5. X üstü 8-i x üstü 5-ə böləndə x-in kubu qalır burada. Sonra y üstü 4 surətdədir, y üstü 10 məxrəzdədirsə, bunu da böləndə y üstü 6 qalır məxrəsə. Qüvvətlər çıxılır da bölmədə. Z üstü 10 surətdədir, z üstü 4 məxrəzdədirsə, z üstü 6 surətdə qalır. Deməli, doğru cavab oldu bu şəkildə. Deməli, hansı variantdır? X kubu 16, X kubu Z üstü 6, mərxəsə dəyişdək 1, Y üstü 6. Doğru cavab olur D variantı. Növbəti sual. 1 bölünsün, A bölünsün, A üstə gəl 1, bölünsün, A bölünsün, A üstə gəl 1 verib. İfadəsini sadələşdirin. Bölmələri vurma ilə əvəz edib, kəsirin sürət mərxəzinin yerini dəyişirik. A üstə gəl 1 bölünsün, A olur. Burada da sürətdə A üstə gəl 1 bölünsün, A olur.
Mərkəzdə A-nı A-ya vuranda A kvadratı, sürətdə də A üstəgəl 1-in kvadratı olur. Doğru cavab Y variantı. Növbəti sual. İfadəsinin qiymətini tapın. 4-cü dərəcədən 8 vurulsun, 2-ci kök altında 2 çıxılsın, 3-cü dərəcədən mənfi 8. Aha, burada indi. 3-cü dərəcədən, bunlar hələ ki, əvvəli olduğu kimi saxlayıram, çıxılsın. 3-cü dərəcədən kök altında mənfi 8-dən nə çıxır? Mənfi 2 çıxır, təbii ki. Bu da bərabərdir. Kök altında 4-cü dərəcədən 8 vurulsun, kök altında 4. 2-ci üstə 2 gəlində 4. Bu da 4-cü dərəcədən 8 olsun. Kök altında 4-dən 2 çıxır. Bu da bərabərdir. 4-cü dərəcədən 16. Bu da 2-yə bərabərdir. Doğru cavab C variantı. Növbəti sual. Deməli, kəsrin mərkəzini yasaqdan azad edin deyir. Misal bu şəkildədir. 9 bölünsün. Kök altında 3-cü dərəcədən 4-ü yazıram 2-nin kvadratı kimi. Bax, bu şəkildə yazıram. Çıxırsın. Bu da 3-cü dərəcədən 2 üstə gəlsin 1. İndi məxrəcə fikir versəz, məxrəci nəyə vursaq müxtəsər vurma üstürü olar bu. Kök altında 3-cü dərəcədən 2 üstə gəl 1-i yazsa, bu müxtəsər vurma üstürü olar. Kök altında 3-cü dərəcədən 2-nin kubu üstə gəl 1-in kubu. A kubu plus B kubun açılışı kimi. Sürəti də onda eyni qayda ilə kök altında 3-cü dərəcədən 2 plus 1-ə vururam. Bərabərdir. Məxrəc deməli oldu ki, kök altında 3-cü dərəcədən 2-nin kubu üstə gəl 1-in kubu ilə 1-dir 1 yazıram. Sürətdə də 9, 3-cü dərəcədən 2, üstə gəl 1. Bu da bərabərdir. Məxrəc, kublar dərəcə ilə gedəndə 2 üstə gəl 1 qaldı. Sürətdə də 9, 3-cü dərəcədən 2 plus 1 qaldı. Məxrəc 3 elədi. 3 ilə 9 ixtisar gedir. Burada 3 qalır, burada 1. Bu da eləyir 3, kök altında 3-cü dərəcədən 2 üstə gəl 1. Bax bu şəkildə. Doğru cavab olur, deməli, C variantı. Növbəti sual. Tənliyinin köklərinin cəmini tapın deyir. Aha, tənliyimiz bu şəkildədir. Üstə gəl 24, bərabərdir 3. Nə edirəm? Hər tərəfi kuba yüksəldirəm. Bax bu şəkildə. Burada kubla dərəcə gedir. Qalır x kvadratı çıx 4x, üstə gəl 24, bərabərdir. 3-ün kubu da 27 edir. Burada da x kvadratı çıx 4x, 27-ni sol tərəfə keçirsək, 24 çıx 27 eləyir, mənfi 3, bərabərdir 0. Tənliyin köklərinin cəmi, Via teoreminə görə bu tənliyin köklərinin cəmi nədir? Mənfi B-yə bərabərdir. B-də mənfi 4-də axı, mənfi B-də elə 4-dür. Doğru cavab olur A variantı. Növbəti sual. Tənliyin köklərinin kvadratları cəmini istəyir. Mörtərzəni vurub açıq, x kvadratı çıx, kök altında 5x, 1-i də getirirəm sol tərəfə. Çıx 1, bərabər də 0. Tənliyimiz bu şəkildədir. İndi, Via teoreminə görə bu tənliyin köklərin cəmi nədir? Kök altında 5-dir. Bəs kökləri hasili nədir? Kökləri hasili də, deməli, mənfi 1-dir. Bu kökləri cəmidir, mənfi B, ha. Yəni, burada bu B-dir, mənfi B-ni biz götürürük. Kökləri cəmi isə bu sərbəst həldir, Via teoreminə görə. İndi bizdən nə soruşur? Kvadratları cəmini, köklərinin kvadratları cəmini deyir. Müxtəsər vurma üstünə görə bunu x1 plus x2-nin kvadratı çıx 2x1 x2 yaza bilərik də. Açılışı yenə bu verir bizə. x1 plus x2-nin qiymətini bilirik. Kök altında 5-dir. Bunun kvadratı çıxılsın, 2 vurulsun, x1 x2-də mənfi 1-dir. Bərabərdir. Kök altında 5-in kvadratı 5, üstə gəl 2. Bu da bərabərdir 7-yə. Doğru cavab B variantı. Növbəti sual. Bu tənliklər sistemindən x, y hasilini soruşur. Bax, burada x plus y-in qiymətini verib 5. Gətirib, birinci tənlikdə x plus y-in yerinə 5 yazıram. Olur 5 çıx x, y bərabərdir 15-ə. Mənfi x, y bərabərdir 15-dən 5 çıxanda 10-a. Buradan da x, y bərabərdir mənfi 10-a. Məsələn, doğru cavab oldu D variantı. Növbəti sual. Aha, bu tənliklər sistemində x plus y cəmini soruşur. Tərəf tərəfə toplayaq. 2x plus 8x eləyir 12x. 2y-in üstünə mənfi 2y gəlindir. Bu 0 verdi. Bərabərdir. 8 üstə gəlir ki 10. Buradan x nəyə bərabərdir? 1-ə. X-in qiymətini tapdım. Gətirib tənliklərdən birində yerinə qoyub. Hər hansında fərqi yoxdur. Hansında yerinə qoyuruq. Y-in qiymətini tapırıq. Burada olur 8 çıx 2y ikinci tənlikdə yerinə qoyuram. Bərabərdir 2-yə. Mənfi 2y bərabərdir 2-dən 8 çıxanda mənfi 6-yə. Y bərabərdir mənfi 6-nda mənfi 2-yə böndü 3.
X-in də Y-in də qiymətini tapdıq. X plus Y bərabərdir 3 plus 1, o da bərabərdir 4-ə. Doğru cavab B variantı. Növbəti sual. Bərabərsizliyin ən böyük tam həlli ilə ən kiçik tam həllinin hasilini soruşur. Bərabərsizliyimiz bu şəkildədir. Gəlin bunu hasil kimi yazaq. 5 çıx x böyük bərabər 0 olmalıdır. Lakin nəzərinizdə saxlayın ki, x 5-dən fərqli olmalıdır. Nəyə görə? Çünki məxrəc 0 ola bilməz. İndi bunun sıfırları nədir? Mənfi 3 və 5-dir. Hər birini 0-a bölürük, sıfırlarını tapdıq. İnterval çəksək, mənfi 3, 5 aralığında. Deməli, 5-dən böyük qiymətlər qoyuram ifadədə. Alıram mənfi. Mənfi 3, 5 arasında qiymətlər qoyuram. Məsələn, 4 qoyuram, müsbət aldım. Mənfi 3-dən kiçik qiymətlər qoyuram. Mənfi 4 qoyum məsələn, mənfi aldım. Bizə müsbət aralıq lazımdır. Müsbət aralıq buldu. Deməli, mənfi 3-ü alır, lakin 5-i almır. Nəyə görə? Dediyim, məxrəc 0 ola bilməz axı. Ona görə 5-i almır. İndi bu bərabərsizliyin ən böyük tam əli ilə ən kiçik tam əlindən hasilini soruşur. Ən kiçik tam əlində mənfi 3 alırdı da. Ən kiçik tam əli deməli mənfi 3-dür. Bəs ən böyük tam əli nədir? 5-dən kiçik qiymət. Çünki 5-i almır. 5-dən kiçik qiymət 4. Bu da bərabərdir mənfi 12-yə. Doğru cavab A variantı. Növbəti sual. Bərabərsizliyini həll edin deyir. Deməli, gəlin bunu yenə də hasil kimi yazaq və sıfırlarını tapaq. Lakin yenə də nəzərinizdə saxlayın ki, x nə ola bilməz? 3 ola bilməz burada. Çünki məxrəc 0 ola bilməz. 3 olarsa x-in qiyməti məxrəc 0 olar. Deməli, x 3 halını götürməyəcək. Bu şəkildə yazdıq. İndi sıfırları nədir bunun? 1, mənfi 3 və 3-dür sıfırları. İnterval çəkirəm. Deməli, İnterval çəkirəm. Mənfi 3, 1 və 3 aralığı. İndi işarələri təyin edək. 3-dən böyük qiymətlərdə müsbət 1-3 aralığında buradan 3-dən böyük bir qiymət qoyub burada yoxlayıram. Görək işarəni mənfi alıram, müsbət alıram. Bax, bu o deməkdir. 1-3 aralığında, məsələn, 2 qoyuram. 2-dən 1 çıxanda bu müsbət, kvadrat da onsuz dəmişə müsbət olacaq. Burada qoyuram 2-nin üstə 3, müsbət 5. Burada qoyuram 2-dən 3 çıxanda nə eləyir? Mənfi. Deməli, bu aralıq mənfidir. Mənfi 3, 1 aralığında, məsələn, 0 qoyum. Yenə mənfi alıram. Mənfi 3-dən kiçik qiymətlər, məsələn, mənfi 4 qoyum burada. Mənfi, mənfiyə vurulanda müsbət. Bunun aralıq müsbət. Bizə mənfi olan aralıq lazımdır. Bax, mənfi olan aralıq burada. Yəni, mənfi 3-ü alır, 1-i də alır, lakin 3-ü almır. Bax, 3-ü almır. Bunu yadda saxlayırıq, 3-ü almır. Bərabərsizliyini həll edir. Deməli, doğru cavab oldu. Mənfi 3-3 aralığı. C variantı. Növbəti sual. Limiti hesablayın deyir. Aha, limiti bu şəkildə veribdir. Limit. Ən yaxınlaşır sonsuzluğa, sürətdə verib 1 üstə gəl, 2 üstə gəl, 3 üstə gəl, n bölünsün 2n kvadratı plus 1. Deməli, limit ən yaxınlaşır sonsuzluğa, sürət nədir? 1-dən n-ə qədər ədədlərin cəmi. Bunu, deməli, ədədi silsilə də bu həmçinin, ədədi silsilə. N həddin cəmi düsturuna görə bu nədir? N plus 1 vurulsun n bölünsün 2-dir. Məxrəc də yenə 2-nin kvadratı plus 1-dir. Bərabərdir. Limit ən yaxınlaşır sonsuzluğa. Surəti, deməli, n kvadratı plus n mörtəzəni açdım. 2-ni də düşürdürəm məxrəcə. Məxrəcə 2-ni də vuranda 4-n kvadratı plus 2. Bilməyənlər üçün ədədi silsilə bunu göstərim. Bəlkə bilməyənlər var. Deməli, n. Burada A1 nədir? Ədədi silsilədə. İlk həddi də 1-dir. A2 nədir? 2-dir. Silsilə fərqi nədir? 2-dən 1-i çıxanda A2-dən A1-i çıxmaqla alınır da. A2-dən A1-i çıxanda, 2-dən 1-i çıxanda 1-dir. Onda ilk n həddin cəmi düsturuna bu şəkildədir. 2A1 plus n çıx 1-d bölünsün 2, vurulsun n düsturu ilə tapılır. Buradan A1-in qiyməti 1-dir. 2-ni 1-ə vuranda 2 üstə gəl, n çıx 1, d-nin də qiyməti 1-dir. Bölünsün 2, vurulsun n. Burada indi sürəti açıram. 2 üstə gəl, n çıx 1, bölünsün 2, vurulsun n. Sürət deməli oldu nə? N plus 1, bölünsün 2, vurulsun n. Burada n var axı, vurulsun n. Görsünüz, n həddin cəmi düsturudur. Bax, burada da sürətdə yazdığımız yəni odur. Sonra, indi hər tərəfi n kvadratına bölək.
Sürət və məxrəci. Limit n yaxınlaşır sonsuzluğa. N kvadratı n kvadratına böləndə 1. Üstə gəl. N n kvadratına böləndə 1 böl n. İxtisar gedir də. 4 n kvadratını n kvadratına böləndə 4. Üstə gəl. 2-ni n kvadratına bölürük. N sonsuzluğa yaxınlaşır axır. 1 böl n də 0 verir. 2 böl n kvadrat da 0 verir də. Deməli oldu. 1 plus 0 bölünsün 4 plus 0. Bu da bərabərdir. Deməli, bu da bərabərdir 4-də 1. Və salam, bu şəkildə doğru cavab olur, deməli, 4-də 1 A variantı. Növbəti sual. Bu limiti hesablayın, deyir. Burada sürət və məxrəcin hər tərəfini n kvadratına böləcəyin elə birbaşa. Burada mənfi 2n kvadratı plus 5n çıxılsın 3. Burada da n kvadratı plus 5n çıxılsın 9. Sürət və məxrəci n kvadratına bölsək, olacaq burada mənfi 2, üstə gəl, 5n n kvadratına böləndə 5 böl n qalır. 3-ü də n kvadratına böləndə 3 böl n kvadrat qalır. Məxrəcdə n kvadratına n kvadratına böləndə 1, 5n n kvadratına böləndə 5 böl n, burada 9 böl n kvadratı. N sonsuzluğa yaxınlaşır axı. Bu da 0 eləyir, bu da 0 eləyir, bu da 0 eləyir, bu da 0 eləyir. Və nəticədə nə qalır? Mənfi 2, deməli, mənfi 2, üstə gəl 0, çıxılsın 0. Məxrəsə də 1, üstə gəl 0, çıxılsın 0. Bu da eləyir elə mənfi 2. Doğru cavab, bax bu şəkildə. Doğru cavab C variantı. A, burada səhv veriblər. Bu Y variantıdır da, onu da deyək ki. Y variantı. Çünki C variantı var, 2-dir. Bu olur Y variantı. Elə cavab mənfi 2-dir. Mənfi 2 alanlar doğru alıblar. Növbəti sual. Funksiyasının ən kiçik qiymətini tapın. Aha, funksiyada x kvadratının əmsalı nədir? Müsbətdir də. Elə ən kiçik qiyməti onda bu düsturlə hesablanır. Mənfi b kvadratı çıx 4ac bölünsün 4a. Bərabərdir. Mənfi b-nin yerinə nə durur? B budur da. 3 durur. 3-ün kvadratı eləyir. 9 çıxılsın. A 1-dir, C də mənfi 1-dir. C budur. A da x kvadratının qarşısındadır. X kvadratının qarşısında heç nə yoxsa, deməli 1-dir. Deməli, 4 vurulsun, 1 vurulsun, mənfi 1. Eləyir mənfi 4. Bu da ona görə üstə gəl oldu. Üstə gəl 4. Bölünsün 4. Bərabərdir. Mənfi sürətdə olur 13, bölünsün 4. Bu da bərabərdir. Mənfi 13-ü 4-ə böləndə 3 tam %25. Doğru cavab oldu D variantı. Növbəti sual. Funksiyası verilmişdir. F mənfi 1-i verib mənfi 3-ə bərabərdir. Bax, F mənfi 1 mənfi 3-ə bərabərdirsə, gətirib bizə verilən funksiyamız nədir bu şəkildədir? X kubu çıxılsın 2ax plus 5-dir. X-in yerinə mənfi 1 qoyuram. Olur nə? Mənfi 1-in kubu eləyir mənfi 1. Burada mənfi 1 qoyanda işarə dəyişir də olur. Üstə gəl 2a, üstə gəl 5. Bərabərdir nəyə? Mənfi 3-ə. Buradan A-nın qiymətini tapıram. 2a, üstə gəl 4 bərabərdir mənfi 3-ə. 2a bərabərdir mənfi 7-yə. A da bərabərdir mənfi 3 tam onda 5. A-nın qiymətini tapdıq ki, A mənfi 3 tam onda 5-dir. Gətirib bizim ifadədə yerinə qoyuram. Bərabərdir. Olur ifadəmiz onda x kubu çıxılsın, çıx olmuş, üstə gəl olur. A-nın qiyməti çünki mənfidir. 3 tam onda 5-də 2-yə vuranda 7x, üstə gəl 5. Deməli, bizim funksiya bu şəkildədir. İndi buradan f mənfi 2-ni tapıram. Yəni, x-in yerinə mənfi 2 qoyuram. Mənfi 2-nin kubu eləyir. Belə yazıq, belə aydın yazıq. Mənfi 2-nin kubu, üstə gəl 7 vurulsun, mənfi 2. 7 vurulsun, mənfi 2, üstə gəl 5. Bərabərdir. Mənfi 2-nin kubu eləyir, mənfi 8. Burada 7-ni mənfi 2-yə vuranda mənfi 14, üstə gəl 5. Bu da bərabərdir. Mənfi 22, üstə gəl 5, mənfi 17. Doğru cavab olur C variantı. Növbəti sual. Aha, 1 plus tangens alfa, burada da verir 1 minus tangens beta. Bərabərdir 2 olarsa tangens alfa minus beta-nı tapın. Aha, burada mötərizəni açsam, 1 minus, deməli, tangens beta, üstə gəl tangens alfa, çıx tangens alfa, tangens beta. Mötərizəni vurub açdım, bərabərdir 2-yə. Onu da buradan tangens alfa plus, daha doğrusu minus, tangens beta yerlərini dəyişdim. Bərabərdir, dana tangens alfa, tangens beta. Aha, 2-dən də 1-i çıxanda nə eləyir? 1, plus 1.
Buradan onda tangens alfa çıx tangens beta bölünsün. 1 plus tangens alfa tangens beta. Yerlerini dəyişdim, amma eyni şeydə toplanan yerini dəyişdim, cəm dəyişmir. Tangensdir. Bərabərdir nəyə? 1-ə. Tənasüb kimi yazdım da. Bunu saldım məxrəcə. Elə bir ki, bu ifadəni saldım tangens alfa çıx tangens beta məxrəcinə. 1-ə bərabərdir. Bizdən hansı ifadəni soruşur? Tangens alfa minus tangens alfa minus beta-nı soruşur. Bunun açılışı necədir? Tangens alfa çıx tangens beta bölünsün 1 plus tangens alfa tangens beta-dır da. Biz də elə həmin ifadənin qiymətini almışıq ki, bu 1-ə bərabərdir. Deməli, bu doğru cavab olur C variantı. Növbəti sual. Sinus üstü 4 alfa. Üstəgəl sinus kvadratı alfa, kosinus kvadratı alfa, üstəgəl kosinus kvadratı alfa ifadəsini sadələşdirin. Aha. Bu ikisindən sinus kvadratı alfa mötəzə xaricinə çıxardıram. Nə qalır mötəzə içərisində? Sinus kvadratı alfa, üstəgəl kosinus kvadratı alfa qaldı. Aha. Kosinus kvadratı alfa, üstəgəl buradakı kosinus kvadratı alfa. Bərabərdir. Sinus kvadratı alfa plus kosinus kvadratı alfa 1 verir. Biri də sinus kvadrat alfaya vursa, olur sinus kvadrat alfa, üstə gəl kosinus kvadratı alfa. Sinus kvadrat alfa, üstə gəl kosinus kvadratı alfa cəmi yenə də 1 verdi və doğru cavab oldu deməli 1A variantı. Növbəti sual. Deməli, fx funksiyasını verib, 2x kubu çıx x plus 4 verib. F-in törəməsi mənfi 3-ü soruşur. Əvvəlcə f-in törəməsi x-i tapaq. 2x kubu çıx x plus 4-ün törəməsi nəyə bərabərdir? Kub keçir əvvələ 2-yə vurulur. 6x kvadratı çıx 1. Aha. İndi f-in törəməsi mənfi 3-ü tapırıq. X-in yerinə mənfi 3 qoyuruq. 6 vurulsun mənfi 3-ün kvadratı çıx 1 bərabərdir. 6 vurulsun 9 çıx 1 bərabərdir. 6-ın 9-ın 54, 54-dən də 1 çıxanda 53. Doğru cavab olur B variantı. Növbəti sual. Funksiyası üçün x0 bərabərdir 1 olduqda bir nöqtəsində törəməsinin qiymətini tapın. Gəlin, əvvəlcə törəməsini tapaq. X kubu plus 2x çıx 1-in törəməsini tapmalıyıq. Kub keçir əvvələ olur 3x kvadratı. X kubunun törəməsi 3x kvadratı. Üstə gəl, 2x-in də törəməsi 2-dir. İndi x0-a 1 verirəm. X-a 1 verirəm. Olur nə? 3 vurulsun 1, üstə gəl 2. Bu da bərabərdir. 3 üstə gəl 2 eləyir 5. Doğru cavab A variantı. Növbəti sual. Aha, uzunluğu 50 cm olan AB parçası üzərində C nöqtəsi qeyd edilib. Bax, buradan AB parçası götürək. Uzunluğu nə qədərdir? 50 cm. Üzərində bir C nöqtəsi götürülübdür. AC parçası CB parçasından 3 dəfə kiçikdir. Deməli, onda AC parçasının uzunluğu x-dirsə, CB parçasının uzunluğu 3x olacaq. AC parçasının uzunluğunu soruşur. Bu cəm də, bu parçaların cəmi də nəyə bərabərdir? 50-yə. Parçanın uzunluğu 50-dir axı. 4x bərabərdir 50-yə. X bərabərdir 50 böl 4. Yəni 12 tam 10-da 5. Bizdən nə soruşur? AC parçasının uzunluğu. AC parçasında biz x götürmüş yaxı. Deməli, elə AC parçasının uzunluğu 12 tam 10-da 5-ə bərabərdir. Doğru cavab C variantı. Növbəti sual. Aha, şəkildə D1-D2 paraleldir. Şəkildə verilənlərə görə alfanı soruşur. Bax, burada aha, bu tərəfi uzatsaq, bax, bu tərəfi, bu parçanı, düz xətti uzatsaq, bu bucaq elə bu bucağa bərabərdir. 40 dərəcədir də. 40 dərəcədir. Bu da 90 dərəcədirsə, bu da 90 dərəcədir. Bu da 90 dərəcədir, həmçinin qonşu bucaqlarda. Və burada biz 4 bucaqlı aldıq bir dənə. Bax, A, B, C, D 4 bucaqlı saldıq. Daxili bucaqların cəmi nə olmalıdır? 360 dərəcə olmalıdır. 40 dərəcə üstə gəl, 90 dərəcə üstə gəl, alfa üstə gəl, 90 dərəcə bərabərdir. 360 dərəcəyə. Buradan alfa üstə gəl, 220 dərəcə bərabərdir. 360 dərəcəyə. Buradan da alfa bərabərdir 360-dan 220 çıxanda 140 dərəcə. Doğru cavab olur A variantı. Növbəti sual. Bərabər yanlış bucağın təpə bucağı 60 dərəcədir. Oturacağı 12 köşəti 3 cm-dir. Onun daxilinə çəkilmiş
Çevrənin radiusunu soruşuyor. Bərabər yanlış bucağın təpə bucağı 60 dərəcədirsə, axı bunun yan tərəfləri bərabərdir. Deməli, oturacağı iki bucaqlar bir-birinə bərabərdir. Təpə bucağı 60 dərəcədirsə, oturacağı iki bucaqlar da 60-60'dır. Deməli, bərabər tərəfli üç bucaqdır. Bərabər tərəfli üç bucağın daxilinə çəkilmiş çevrənin radiusu A bölünsün 2 kökətdə 3 düsturu ilə tapılır. Burada da A'nın qiyməti 12 kökətdə 3'dür. Bölünsün 2 kökətdə 3. Kökətdə 3 isə kökətdə 3 ixtisar gedir. 12-ni də 2-yə böləndə olur 6 sm. Doğru cavab olur D variantı. Növbəti sual. Növbəti sual. Deyir, 3 bucağın tərəflərinin nisbəti 2/3/3 kimidir. Oturacağın yan tərəfdən 5 sm qısa olduğunu bilərək bu 3 bucağın perimetrini tapın deyir. 3 bucağın tərəflərinin nisbəti 2/3/3 kimidir. Elə oturacaq yan tərəfdən kiçikdirsə, deməli, bir K mütənasibli əmsal götürsək, oturacaq 2K-dır, yanlar 3K-dır. İndi, oturacağın yan tərəfdən 5 sm qısadır. Yəni, yan tərəfdən 3K-dan oturacağı 2K-nı çıxsaq 5-ə bərabərdir. Buradan K nədir? 5-dir deməli. Onda biz tərəflərin uzunluqlarını tapa bilərik. 3K-dırsa 3-ü 5-ə vuranda 15. 15 oturacaq da olur deməli. Oturacaq da olur 10. Perimetri soruşur. 15 üstə gəl, 15 üstə gəl 10. Bu da bərabər deyil 30, daha doğrusu 40. 40 sm. A variantı. Növbəti sual. Perimetri 48 sm olan rombun kör bucağı 150 dərəcədir. Rombun daxilinə çəkilmiş çevrənin radiusunu soruşur. Bax, belə bir romb olsun, perimetri 48-dir. Perimetri 48-dirsə, rombun tərəfi nədir? Bilirik ki, rombun bütün tərəfləri bir-birinə bərabərdir. Perimetri 48-dirsə, 4A bərabərdir deməli 48-ə. Buradan A nəyə bərabərdir? 48 4-ə bərabərdir 12-yə. Tapırıq ki, bu rombun tərəfləri 12-dir. Tərəflərini 12-dir. İndi, kör bucağı 150 dərəcədir. Kör bucağı 150 dərəcədir. Rombun daxilinə çəkilmiş çevrənin radiusunu soruşur. Bax, bura daxil... Geçən çəkmədim. Bu daxilə çəkilmiş çevrənin radiusunu soruşur. Rombun daxilinə çəkilmiş çevrənin diametri elə onun kör bucaq təpəsindən çəkilmiş hündürlüyünə bərabərdir. Onda, deməli, bu hündürlüyə bərabərdir bu diametr. Perimetri 48... hündürlüyü tapmalıyıq deməli biz. Əgər rombun kör bucağı 150 dərəcədirsə, iti bucağı neçə dərəcədir? Bilirik ki, kör bucağı nə iti bucağın cəmi 180 olmalıdır. Deməli bu 30 dərəcədir. 30 dərəcə bucaq qarşısına duran katetdə, katet nədir? Bu hündürlükdür. Bu hündürlük onda hipotenüz nədir? Yan tərəfdir də. Bax bu düz bucaqlı üç bucağa baxaq. 12-nin yarısıdır deməli hündürlük. 6. Tapdıq ki, hündürlük 6-dır. Hündürlük daxı bu çevrənin diametrinə bərabər idi. Onda diametr deməli 6-dır. Çevrənin radiusunu soruşur. Çevrənin radiusu diametrin yarısına bərabərdir. Yəni 6-nın yarısına o da eləyir 3 sm. Doğru cavab A variantı. Növbəti sual. Tərəfləri 7 sm və 8 sm. Deməli, belə bir paralelogram verib, tərəfləri 7 və 8-dir. 7 və 8-dir. İndi nə deyir? Deyir ki, paralelogramın iti bucağı da 60 dərəcədir. İti bucağı da 60 dərəcədir. Paralelogramın böyük diaqonalını soruşur. Böyük diaqonal budur da. Bu diaqonalın uzunluğunu soruşur. İti bucaq 60 dərəcədirsə, paralelogramın kör bucağı neçə dərəcədir? Bilirik ki, iti bucaqla kör bucağın cəmi 180-dir. Deməli, bu da 120 dərəcədir. Buna da bir A desək, onda, bax, bu gördüyümüz bu üç bucağa, A, B, C üç bucağına, A, B, C üç bucağına, kosinuslar teoremini tətbiq eləsək, A'nın kvadratı, A ilə A, C deməkdir də, bərabərdir. Deməli, AB'nin kvadratı 7-dir, AB'nin uzunluğu, kvadratı 49, üstə gəl. Gəlin, buradan da bir dənə düsturu yazın tam olaraq. Sonra, yəni, aydın olsun. AC'nin kvadratı bərabərdir. AB'nin kvadratı, üstə gəl, BC'nin kvadratı çıxılsın. 2, A, B, A, C, kosinus alfa. Bax bu, alfada 120 dərəcə olan tərəfdir.
Deməli, 49 üstəgəl 64 çıxılsın, 2 vurulsun, 7 vurulsun, 8 vurulsun, kosinus 120 dərəcə. Bax bu şəkildə. Bərabərdir. 64-ün üstə 49 gəlirik. Eləyir 113. Çıxılsın 16, 16-nı da 7-yə vururam. 16-nı da 7-yə vururam. 112 olur da. Aha, 112. Kosinus 120 dərəcə. Kosinus 120 dərəcə neçə alır? Deməli. İkinci rübə düşür də. Kosinus 120 dərəcə. Kosinus 60 dərəcə deməkdir. Kosinus 60 dərəcədə 2-də 1 alır. Kosinus 60 dərəcədə 2-də 1 alır. Bu da bərabərdir. Deməli, 113 çıxılsın. Daha doğrusu, mənfidir. İkinci rübə düşür axı. Kosinus ikinci rübdə mənfi 2-də 1 alır. Bu olur üstə gəl. Üstə gəl, ixtisar eləsə, olur 56. Bu da bərabərdir. Cəm eləyir 169. Tapdıq ki, AC-nin kvadratı 169-dur. Onda AC burada nəyə bərabərdir? Kök atda 169-a. 169-dan kök nə çıxır? 13 cm. Deməli, tapdıq ki, deməli, böyük diagonal 13 cm-ə bərabərdir. Doğru cavab D variantı. Növbəti sual. A nöqtəsi koordinat başlanınca nəzərən simetriyada, deməli, A'-dirik, mənfi 3, 4-ə çevrilib. A nöqtəsinin koordinatlarını soruşur. A nöqtəsi, deməli, tutaq ki, x, y-dir də koordinatları. Koordinat başlanğıca nəzərən simmetriyadırsa, deməli, həm x-in işarəsi dəyişir əksinə. Burada mənfi 3-sə 3-dür. Həm də y-in işarəsi dəyişir. 4-dürsə, deməli, mənfi 4 imiş əvvəl. Onda A nöqtəsinin koordinatları 3, mənfi 4-də bərabər olacaq. Doğru cavab C variantı. Növbəti sual. Bu vektorları arasındakı bucaq 90 dərəcə olarsa M-i tapın deyir. Əgər vektorlar arasındakı bucaq 90 dərəcədirsə, x1, x2, üstə gəl, y1, x2 sıfıra bərabərdir deməli. X1-in yerində nə durur? 1, x2-in yerində 2 durur. 1 vur 2, üstə gəl, y1-in yerində 2 durur, y2-in yerində M durur. 2M bərabərdir sıfıra. Buradan da deməli 2M bərabərdir mənfi 2-yə, M də bərabərdir mənfi 1-ə. Doğru cavab olur C variantı. Növbəti sual. Qarşı tərəflər arasındakı məsafə uyğun olaraq 5 cm və 10 cm. Aha, sahəsi isə 60 olan poliqram perimetrini soruşur. Qarşı tərəflər arasındakı məsafə deyəndə, yəni bu hündürlüklər. Bax, bu və bu. Bir hündürlük 5-dir, digər hündürlük deməli 10-dur. Sahə də nədir? 60-dır. Poliqramın sahəsi necə hesablanır? Tərəf və bu tərəfə çəkilmiş hündürlüyə hasil edilir. Deməli, 5 vurulsun A bərabərdir 60-a. Buradan tapırıq ki, A nəyə bərabərdir? 60 böl 5, 15-ə. Həmçinin B vurulsun 10 da bərabərdir 60-a. Buradan B nəyə bərabərdir? 6-ya. B-nin və A-nın qiymətini tapdıq. Perimetrdə 2, A üstə gəl, B üstə ilə hesablanır. Bərabərdir 2 vurulsun 12 üstə gəl 6, bu da bərabərdir 2 vurulsun 18, bu da bərabərdir 36 cm. Doğru cavab olur, deməli, D variantı. Növbəti sual. Perimetri 42 cm. Tərəflərin nisbətinə 3 böl 4 kimi verir. Bütün bucağını 30 dərəcə verir. Poliqramın sahəsini soruşur. Deməli, tərəflərin nisbətini 3 böl 4 kimi veribsə, bir K mütənasibliyə misal götürsək, tərəflərin biri 3K olar, biri 4K. Perimetr 2 A üstə gəl, B üstə ilə hesablanır. Yəni, 2, 3K üstə gəl, 4K. Bu da bərabərdir. 2 vurulsun 7K. Bu da bərabərdir 14K. Perimetri 42 verir, baxın. 14K bərabərdir 42-yə. Buradan tapırıq ki, K bərabərdir 3-ə. K-nın qiymətini tapdıqsa tərəfləri tapa bilərik. 3 vur 3 bərabərdir 9-a. 4 vur 3 bərabərdir 12-yə. İndi poliqramın sahəsi düsturu necə hesablanır? A vur B sinus alfa. A-nın qiyməti 9, B-nin qiyməti 12, sinus alfanın da qiyməti 30 dərəcə bərabərdir. 9 vur 12 vurulsun, 30 dərəcə sinus 2-də 1 alır. 2 ilə 12 ixtisar edir, burada 6, burada 1, 9 da vururuq 6-ya, bu da bərabərdir. Deməli, 54 cm kvadratı. Doğru cavab olur D variantı. Bu da 9-cu sınaqda sonuncu məsələ idi. Bu videomuz da bu qədər. Sağ olun.